الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد bugün Allahın izni ilə, Allahın müvəffəqiyyəti ilə bu kitabda olan sonuncu dərsimizə başlayırıq və yenə də xatırladıram ki, bu Şeyx İbn Hüseymin Rahiməhullahın Nubzətun fil Aqidətil İslamiyyə, İslam əqidəsindən bir parça adlı kitab idi və bu gün də qədər mövzusunu davam edirik. Keçən dəfəki dərsdə qədərə iman barədə danışdıq və bu gün isə Şeyx İbn Hüseymin Rahiməhullah buyurur: "Vəlil imani bil qədəri səmaratun cəlilə." Qədərə imanın böyük səmərələri, böyük faydaları var. Minhə əl-ulə, onlardan birincisi, əl-i'timədu aləllahi tealə ində fiilil əsbəb bihəythu lə yətəmidu aləs-səbəbi nəfsi. Səbəblərə etimad etməmək, səbəblərə arxayın olub təvəkkül etməmək. Allaha təvəkkül etmək, Allaha etimad etmək. Çünki bir şeyi edəndə götürdüyümüz səbəblərə etimad etmək, onlara təvəkkül eləmək olmaz. Yəni, sən bir əməli edirsənsə, sən bilməlisən ki, ona müvəffəq edən, onu sənin üçün tamamlayan Allah Taaladır. Ancaq sənin seçdiyin yollar, sənin seçdiyin alətlər, yəni səbəblər, vəsilələr isə yalnız bir səbəbdir. Yəni, onları Allah qoyub ki, yaradıb ki, sən onların vasitəsilə hər hansı bir əməli edəsən və Allah Taala sənə müvəffəqiyyət verə də bilər, verməyə də bilər. Ona görə də həmən səbəbə təvəkkül eləmirsən, etimad eləmirsən, yalnız Allaha, o səbəbi yaradan Allaha təvəkkül edirsən. Liyənə kullə şeyin bi qədərilləhi tealə, çünki hər bir şey Allahın qədəri ilədir. Əs-səniyə, ikinci səmərə, ən lə yu'cəbəl mar'u bi nəfsihi əndə xüsuli muradih. İkinci səmərisi də odur ki, qədərə iman gətirən kəs özündən razı olmur. Onun istəyi yerinə yetirildikdə, onun o istəyinə çatanda, muradına çatanda özündən arxayın olmur, özünü bəyənmir. Lənnə husuləhu ni'mətun minəllahi tealə bimə qaddarahu min əsbəbil xeyri və nəcəh. Deyir, çünki bunun muradına çatması, bu şeyin baş verməsi Allah tərəfindən olan nemətdir və Allah Taala bu şeyə çatması üçün o səbəbləri onun qədərinə yazıb. Yəni Allah Taala qədərinə yazıb ki, o bu səbəblərdən yapışaraq, bu səbəbləri eləyərək öz istəyinə çatacaq. Yenə də hər bir şey Allahın qədəri ilədir. Burada insanın özünün öz başına müvəffəqiyyəti deyil. Ona görə də özündən razı olmamalıdır. Sonra deyir ki, və i'cabuhu bi nəfsihi yunsihi şükrə hədihin ni'mə. Deyir, özündən razı olması isə nə deyir? Bu nemətə şükür etməyi ona unutdurur. Yəni, insan əgər bir şeyə çatanda özündən razı olarsa, özünə fəxr eləyərsə, lovğalanarsa, o halda nədir? Allaha o neməti ona verdiyinə görə şükür etmək onudar. Ona görə də qədərə iman edən kəs nə edir? Özündən razı qalmır, Allaha şükür edir. Əsəl isə üçüncü səmərə ət-tuməninətu və rahatun nəfsiyyətu bimə yüczə aleyhi min əqdərilləhi tealə. Deyir ki, üçüncü səmərə də rahatlıq, nəfsi rahatlıqdır ki, Allahın qədərindən onun, yəni qədəri ilə ona nə verilirsə, başına nə gəlirsə, ona nə edir? Rahat olur. Çünki bilir ki, artıq qədərdə Allah Taala o üçün müəyyən şeylər yazıb və onun başına nə gəlirsə, bu Allahın qədəridir. Fələ yəqləqu bifəvati məhbubin əv xüsuli məkruh. Və o, onun sevdiyi bir şeyi əlindən çıxmasına, sevdiyi bir şeyi əldə etməməsinə narahat olmur. Həmçinin onun sevmədiyi bir şeyi başına gələndə də narahat olmur. Ləənnə zəlikə bi qədərilləhi ləzi ləhu mülkü səməvati vəl-ard.
Çünki bunlar hamısı yerlərin və göylərin maliki olan, sahibi olan Allahın qədəri ilə baş verir. Və huvə kainun la məhələ. Və onun qədərdə yazdığı, təqdir etdiyi bir şey mütləq olur. Yəni, ona heç bir şübhə yoxdur. Onu rədd eləyən bir şey yoxdur. Mütləq olmalıdır. Əgər qədərdə varsa, mütləq olmalıdır. Və fi zəlikə yəqulu Allahu Teala və bu barədə Allah Teala buyurur, Əl-Hədid surəsi 22-23-cü ayələrdə, Mə əsabə min musibətin fil ardı və lə fi ənfusikum illə fi kitabin min qabli ən nəbraəhə. İnnə zəlikə aləllahi yəsir. Fikir verin. Allah Teala buyurur ki, yerdə və özünüzdə başınıza gələn elə bir şey yoxdur ki, bizim məxluqatı yaratmağımızdan öncədən yazıda olmasın. Həqiqətən bu Allah üçün asandır. Yəni, bizim başımıza nə gəlirsə, müsibət və ya yaxşı bir şey, hamısı nədir? Biz yaranmamışdan, ümumiyyətlə məxluqat yaranmamışdan, əvvəl artıq yazıda, ləvhül məhfuzda yazılmış qədərdir. Sonra fikir verin, növbəti ayədə nə buyurur? لِكَيْ لَا تَأْسَوْ عَلَى مَا فَاتَكُمْ وَلَا تَفْرَحُوا بِمَا آتَاكُمْ وَاللَّهُ لَا يُحِبُّ كُلَّ مُخْتَالٍ فَخُرٍ Deyir, əldə etmədiyiniz şeylərə görə kədərlənməyəsiniz, sizə gələn şeylərə görə də sevinməyəsiniz deyə. Allah heç bir təkəbbürlü və yəni özünü bəyənən lovğa olanı sevmir. Və bu ayənin mənasında da keçən dəfə hədisi götürdük. Abdullah ibn Amr ibn Əl-As radiyallahu anhümə. Onun hədisi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətən Allah məxluqatın qədərlərini göyləri və yeri yaratmazdan 50 min il öncə yazmışdı. Və bu ayədə o hədisin mənasını təsdiq eləyir. Və yəqulun nəbiyyü sallallahu aleyhi ve sellem, Əcəbən li əmril mu'min, innə əmrəhu kulləhu xeyr. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Müslimin rəvayət elədiyi hədisdə, Deyir, möminin işi necə də qəribədir, təəccüblüdür. Deyir, həqiqətən onun bütün işi xeyirdir. Və leysə zəlikə li əhədin illə lil mümin. Və bu şey deyir, mömindən başqa bir şey üçün yoxdur. Yalnız mömin üçündür bu şey. Yəni, bütün işi xeyir olmasın. İn əsabət husərra u şəkər, fəkənə xeyrəllə. Deyir, əgər ona bir sevincli bir şey baş verərsə, xoş bir şey ona üz verərsə, o şükr edər, Allaha şükr edər və o bu onun üçün xeyir olar. Və in əsabət hudarra u sabara fəkənə xeyrəllə. Və deyir, əgər onun başına bir müsibət gələrsə, bir pis bir şey gələrsə, onda səbr edər və bu da onun üçün xeyir olar. Yəni, hər bir halda mömin üçün xeyirdir. Və bu da qısa olaraq qədərə imanın faydaları idi ki, şeyx bizə zikr etdi. Ondan sonra keçir qədər mövzusunda zəlalətə düşən firqələr barədə qısa olaraq danışacaq və deyir ki, Və qad dəllə fil qədəri taifətən deyir, qədərdə iki tayfa, iki firqə, iki tərəf nə olmuşdu? Zəlalətə düşmüşdü. İhtəhümə əl-cəbriyyətü ləzinə qalu innəl əbdə mücbərun ələ əməlih və leysə ləhu fihi radətun vələ qudrah. Birinci tayfa, birinci firqə cəbriyyədir. Cəbriyyədə o kəslərdir ki, onlar deyirlər ki, qul əməl etməyə əməlində məcburdur. Yəni, qul insan nə edirsə, ona məcbur olunur. Yəni, Allah onu məcbur edib. Yaxşı iş edəndə də, pis iş edəndə də məcburən edir. Öz və deyir ki, onun nə iradəsi, nə istəyi, nə də qüdrəti var. Keçən dəfə dediyim kimi, onlar deyirlər ki, insan nədir? Küləkdə, küləklər arasında, yəni tərpənən, uçan bir yarpaq kimidir. Onun heç bir öz iradəsi, öz qüdrəti yoxdur. Onlar belə deyir. Əs-səniyə ikinci isə, Əl-qədəriyyətü ləzinə qalu, İnnəl əbdə müstəqillun bi ilmihi fil iradəti vəl qudrah və leysə li məşiyyəti ləhə tealə və qudratihi fi əthar. İkinci də onun tam əksinə olan bir şeydir, qədərlərdir, qədərlər. Onlar da nə deyirlər? Deyirlər ki, qul müstəqildir.
Qul müstəqildir öz istəyində, öz qüdrətində və Allahın istəyinin və qüdrətinin ona heç bir təsiri yoxdur. Aydındır. Bunlar tam iki ayrı bir yollarda ayrı bir əqidələrdir. Və biz amma demişdik ki, keçən dəfəki dərsdə ki, Əhlüsünnə və Cəmaənin əqidəsi səhih olan əqidə odur ki, insanların, yəni qulların öz istəkləri, iradələri və öz qüdrətləri var. Lakin onlar müstəqil deyil, Allahın istək və qüdrətindən asılıdır. وَالرَّدُّ عَلَى الطَّائِفَةِ الْعُولَى الْجَبْرِيَّ بِالشَّرْعِ وَالْوَاقِعِ Sonra şeyx deyir ki, birinci tayfaya, yəni cəbrilərə rədd şəriətlə və reallıqladır. Yəni, şəriətlə də rədd eləyəcək şeyx onlara, reallıqla da. اَمَّا الشَّرْعُ فَإِنَّ اللَّهَ تَعَالَى أَثْبَتَ لِلْعَبْدِ اِرَادَةً وَمَشِيئَةً وَأَضَافَ الْعَمَلَ اِلَيْهِ Şəriətlə olan dəlil odur ki, Allah Ta'ala qula həm istək əlavə edib, yəni isbat edib, yəni onun qulların istəməsi olmağını, istəyi olmağını nəyini bizə bildirib, həmçinin də qullara əməli izafə edib, əlavə edib. Yəni, Quran-ı Kərimdə danışanda qullar barədə nəyinir? Onların istəyi olduğunu bildirir və onların əməl etdiyini bildirir. قال الله تعالى منكم من يريد الدنيا ومنكم من يريد الآخرة Əli İmran surəsi 152-ci ayədə Allah Taala buyurur ki sizdən bəziləriniz dünyanı istəyir, bəziləriniz isə axirəti istəyir. Yəni görürsüz, istəyir deyir. Yəni insanlar istəyir, onların öz istəyi, iradəsi var. Və qalə təalə və qulil haqqu min rabbikum فَمَنْ شَاءَ فَلْيُؤْمِنْ وَمَنْ شَاءَ فَلْيَكْفُرْ اِنَّا اَعْتَدْنَا لِلظَّالِمِينَ نَارًا اَحَاطَ بِهِمْ سُرَادِقُهَا Bu da Əl-Kəhf surəsi 29-cu ayədədir ki, Allah Taala buyurur ki, de, haq sizin Rəbbinizdəndir və kim istəyirsə iman etsin, kim də istəyirsə küfr etsin. Həqiqətən biz zalimlar üçün divarları onları əhatə edən od, yəni cəhənnəm hazırlamışıq. Və burada da fikir versiniz, Allah Taala buyurur ki, kim istəyirsə iman etsin, kim istəyirsə də küfr etsin. Yəni, bu onu bildirir ki, insan öz istəyi ilə iman edir və ya öz istəyi ilə küfr edir. Və qalə Teala, mən əmilə salihən fəlinəfsih və mən əsəə fəaleyhə və mə rabbukə bizzalləmin lil'abid. Fussilət surəsi 46-cı ayda buyurur, kim yaxşı əməl, salih əməl işlədərsə, onun özü üçündür, yəni mükafatını özü alar və kim də pislik eləyərsə, o da onun əleyhinə olar, yəni onun da cəzasını özü alar. Sənin Rəbbin qullara zülm edən deyildir. Yəni Allah Taala qullara zülm eləmir, kim yaxşılıq eləyirsə də özü üçün eləyir, kim pislik eləyirsə də öz əleyhinə eləyir. Və əməl vaqə, bu birinci qutardıq şəriətlə, şəri dəlillə. Şəri dəlilləri gətirdi bizə şeyx. Yəni, insanın öz istəyi və öz qüdrəti var və əməli də o özü edir. Ona görə də cəbrilərin deməyi ki, insan məcburdur. Allah edir əməli, insan etmir. Bu nədir? Batildir. Quran-ı Kərimdəki dəlillərə əsasən. Reallığa gəldikdə isə فَإِنَّ كُلَّ إِنْسَانٍ يَعْلَمُ الْفَرْقَ بَيْنَ أَفْعَالِهِ الْإِخْتِيَارِيَّةِ الَّتِي يَفْعَلُهَا بِإِرَادَتِهِ كَالْأَكْلِ وَالشُّرْبِ وَالْبَيْعِ وَالشِّرَاءِ وَبَيْنَ مَا يَقَعُ عَلَيْهِ بِغَيْرِ إِرَادَتِهِ كَالْإِرْتِعَاشِ مِنَ الْحُمَّى وَالسُّقُوطِ مِنَ الصَّطْحِ Deyir ki, hər bir insan öz ixtiyari əməlləri ilə Yəni ki, öz istəyi ilə etdiyi əməllərlə, öz istəyi olmadan, ixtiyari olmadan etdiyi əməllər arasındakı fərqi bilir. Və burada misal gətirir ki, öz istəyi ilə etdiyi, ixtiyari etdiyi əməllər nədir? Yemək, içmək, satmaq, almaq. Həmçinin, o birisinə də misal gətirir ki, yəni öz istəyi ilə
olmadan, öz ixtiyarı ilə olmadan etdiyi əməllər isə deyir ki, məsələn, qızdırmadan titrəmək, məsələn, damdan yıxılmaq və s. فهو في الأول فاعل مختار بإرادته من غير جبر وفي الثاني غير مختار ولا مريد لما وقع عليه. Deyir, birincidə, yəni o yeməkdə, içməkdə və s. ixtiyari əməllərdə o deyir, özü edir, özü seçir, öz istəyinlə bu şeyi seçir və edir. Və o məcbur olunmur buna. Heç bir məcburiyyətsiz o öz əməlini edir. İkincidə isə onun heç bir seçimi yoxdur. O baş verən şeyə nədir? Özü seçmir baş verən şeyi. Özü istəmədən olur. Aydındır. Yəni, hər bir insan özündə bu iki dənə şeyi ayırt eləyə bilir. Və bu da reallıqdır. İnsan bundan başa düşür ki, nədir? Hər bir şeydə o məcbur olunmayıb. وَالرَّدُّ عَلَى الطَّائِفَةِ الثَّانِيَةِ الْقَدَرِيَّ بِالشَّرْعِ وَالْعَقْلِ İndi keçir ikinci tayfaya rədd verməyə, qədərlərə, qədəriyyəyə rədd verməyə və onu da iki yolla eləyəcək. Birinci şəriətlə, şəri dəlillərlə, ikinci də əqli, ağıldan olan dəlillərlə. Əmmə şər'u, şəriət dəlillərinə gəldikdə, فَإِنَّ اللَّهَ تَعَالَ خَالِقُ كُلِّ شَيْ Deyir, həqiqətən Allah hər bir şeyi yaradandır. وَكُلُّ شَيْءٍ كَائِنٌ بِمَشِئَتِهِ Və hər bir şey onun istəyinə olur. وَقَدْ بَيَّنَ اللَّهُ تَعَالَ فِي كِتَابِهِ أَنَّ أَفْعَالَ الْعِبَادِ تَقَعُ بِمَشِئَتِهِ Və Allah Taala öz kitabında artıq bəyan eləyib, buyurub ki, qulların feilləri, əməlləri Allahın istəyi ilə baş verir. فَقَالَ تَعَالَ وَلَوْ شَاءَ اللَّهُ مَا اقْتَتَلَ الَّذِينَ مِنْ بَعْدِهِمْ مِنْ بَعْدِ مَا جَاءَتْهُمُ الْبَيِّنَاتِ وَلَكِنْ اخْتَلَفُوا فَمِنْهُمْ مَنْ آمَنَ وَمِنْهُمْ مَنْ كَفَرَ وَلَوْ شَاءَ اللَّهُ مَا اقْتَتَلُوا وَلَكِنَّ اللَّهَ يَفْعَلُ مَا يُرِيدُ الْبَقَرَة surəsi 253-cü ayədə Allah Taala buyurub ki: Əgər Allah istəsəydi, onlardan sonrakılar onlara açıq-aydın dəlillər gəldikdən sonra bir-birlərinə qarşı vuruşmazdılar. Lakin onlar ixtilaf etdilər, bəzilər iman etdi, bəzilər isə küfr etdilər. Allah istəsəydi, vuruşmazdılar, lakin Allah istədiyini edir. Fikir verirsiniz, Allah istədiyini edir və Allah istəsəydi onlar nə edərdilər? Vuruşmazdılar. Və bu nəyi bildirir? Yəni, onların vuruşmağı da, başqa əməlləri də, qulların bütün əməlləri Allahın istəyindən asılıdır. Allah istəməsə, baş verə bilməz. Və ona görə də qədərlər, hansılar ki, deyirlər ki, yəni qul öz başına müstəqil olaraq istəyir və müstəqil olaraq edir, onun mütləq qüdrəti var. Yəni, Allahın qüdrətindən, istəyindən asılı deyil, bu batildir. Çünki Allah da Quran-ı Kərimdə bir çox yerdə bunu bizə bildirir ki, Allah istəməsə, biz istəyə bilmərik. Allah istəməsə, biz heç bir şey edə bilmərik. Və qalə tealə, وَلَوْ شِئْنَا لَآتَيْنَا كُلَّ نَفْسٍ هُدَاهَا وَلَٰكِنْ حَقَّ الْقَوْلُ مِنِّي لَأَمْلَأَنَّ جَهَنَّمَ مِنَ الْجِنَّةِ وَالنَّاسِ أَجْمَعِينَ Başqa bir ayədə, Əs-Səcdə surəsi 13-cü ayədə Allah Taala buyurur ki, Biz istəsəydik, hər kəsə hidayət verərdik. Lakin mənim sözüm vacib oldu. Cəhənnəmi cinlərlə və insanlarla hər ikisi ilə dolduracağam. Aydındır. Burada da nə bildirir Allah Taala? Yəni, insanların hidayəti də Allahın istəyi ilədir. Əgər Allah istəsəydi, bütün insanlara hidayət verərdi. Lakin istəməyib, onları imtihana çəkmək istəyib, ona görə də insanlardan bəziləri iman edir, bəziləri isə küfr edirlər. وَأَمَّ الْعَقْلُ İndi isə əqli dəlli. فَإِنَّ الْكَوْنَ كُلَّهُ مَمْلُوكٌ لِلَّهِ تَعَالَى Bütün mövcud olan hər bir şey Allahın mülküdür. Allahın mülküdür, Allaha məxsusdur. وَالْاِنْسَانُ مِنْ هَذَا الْكَوْنِ İnsan da bu kövündəndir. İnsan da yəni Allahın mülküdür. فَهُوَ مَمْلُوكٌ لِلَّهِ تَعَالَى وَلَا يُمْكِنُ لِلْمَمْلُوكِ اَنْ يَتَصَرَّفَ فِي مُلْكِ الْمَالِكِ إِلَّا بِإِذْنِهِ وَمَشِيئَتِهِ Və deyir, insan Allahın mülkü olduğu halda
mülk olan bir kəsə mümkün deyil ki, sahibinin mülkündə nənəsin onun izni və ya izni və istəyi olmadan hər hansısa bir şey etsin. Aydındır? Yəni, hər bir şey biz özümüzdə, bütün dünyada nədir? Bütün varlıqlarda Allahın mülküdür. Mümkün deyil ki, Allahın mülkündə sən onun istəyi və izni olmadan hər hansı bir hərəkət edə biləsən. Hətta nəfəs ala belə bilməliyik biz onun istəyi və izni olmasa. Və bununla da Şeyx müxtəsər olaraq bu iki tayfaya qədər də zəlalətə düşmüş bu iki tayfaya rəddini tamamlayır və sonra da kitabın son hissəsi olan, son fəsli olan Əhdəful Əqidətil İsləmiyyə, İslam əqidəsinin hədəfləri bu barədə danışır və artıq yəni İslam əqidəsini şeyx imanın rükunlarında bizə anlattı, 6 imanın rükununu izah etdi və bunları izah edəndən sonra artıq biz bildik ki, İslam əqidəsi nədən ibarətdir və indi də bizə başa salır ki, bəs bu İslam əqidəsinin hədəfi, məqsədi nədir? Deyir ki, əl-hədəfu lüğətən yutlaqu alə məanin. Deyir ki, lüğətdə, yəni ərəb dilində hədəf sözü bir neçə məna daşıyır. Minhə əl-qaradu yunsabu li yurmə iləyh və kullu şeyin maqsud. Deyir ki, onlardan biri də, hədəf sözünün mənalarından biri də nədir? Yəni, hədəf üçün, yəni Azərbaycan dilində bunun başqa adını bilmirəm, yəni ox atmaq üçün və ya hansısa bir silahdan atmaq üçün qurulan bir, nədir, hədəfdir. Yəni, sözün əsli budur. Yəni, hamına aydındır əslində hədəf nə deməkdir. Nə isə hədəfə alırsan, məsələn, ovda və ya oxdan atanda, silahdan atanda və s. hansısa bir nöqtəni qurursan, o olur sənin hədəfin. Aydındır. Və sonra da deyir ki, hər bir məqsəd olan bir şeyə hədəf deyilir. Yəni, nəyə ki sən qəsd edirsən, nəyə ki sən yəni, niyyət edirsən ki, istəyirsən, çalışırsan ki, buna çatasan, bunu əldə eləyəsən, bu sənin məqsədindir. Bax, buna deyirlər nə? Hədəf. Və əhdəful əqidətil İsləmiyyə məqasiduhə və qayətuhən nəbilə əl-mütərattibətü alət təməssüki bihə. Deyir ki, və İslam əqidəsinin hədəfləri də onun məqsədləridir. Və ondan yapışanda, yəni İslam əqidəsindən yapışanda, onu bu əqidəni qəlbində yaşayanda nədir? Çatacağın qayələrdir, məqsədlərdir. Buna deyilir İslam əqidəsinin hədəfləri. Və hiyə kəsirətun mütənəvvətun. Və deyir, onlar, bu hədəflər müxtəlifdir və çoxdur. Fəminhə və bunlardan, əvvələn, birinci, İxlasun niyyəti vəl-ibədəti lilləhi tə'alə vəhdə. Yalnız Allaha, tək Allaha niyyəti və ibadəti xalis tutmaqdır. Yəni, hər bir şeyi Allah üçün etmək və hər bir ibadəti Allah üçün etmək. Ləənəhu l-xaliqu lə şərikə ləh. Deyir, çünki o yaradandır, xaliqdir, onun heç bir şəriki yoxdur. Fəvəcəbə ən yəkunəl qasdu vəl-ibədətü ləhu vəhdə. Və buna görə də vacibdir ki, niyyət də, qəsd də, həmçinin ibadət də yalnız Allah üçün olsun. Demək, İslam əqidəsinin birinci hədəfi budur. Allahı ibadətdə təkləşdirmək. Səniyən, ikincisi, təhrirul aqli vəl-fikri minət təxabbutil fəvdi ənnəşi ən xuluvvil qalbi min hədihil əqidə. İkinci hədəf də odur ki, ağlı qarmaqarışılıqdan nə eləmək? Azad etmək. Hansı ki, bu qarmaqarışıqlıq qəlbin bu əqidədən boş qalması nəticəsində baş verir. Yəni, əgər insanın qəlbində İslam əqidəsi olmazsa, onun ağlı düzgün olmaz, onun ağlı qarmaqarışıq olar.
aydındır. Li'anna man xala qalbuhu minha fa huwa imma farighul qalbi min kulli aqidatin va abidun lil maddati hissiyyati faqat. Deyir, çünki əgər kiminsə qəlbi bu əqidədən azad olarsa, yəni kimsə İslam əqidəsini daşımazsa, onda deyir, o iki dənə şey gətirir, iki hal baş verə bilər, əgər İslam əqidəsi səndə və ya kimdəsə yoxdursa. Birincisi deyir, onun qəlbi hər hansı bir əqidədən boşdur, yəni qəlbində heç bir əqidə yoxdur və o yalnız hissi, yəni materiyaya nəyinir, ibadət edir. Yəni, inanmır heç bir şeyə, inanmır. Yalnız gözünlə gördüyü, əli dəydiyi şeylərə inanır. Və immə mütəxabbitun fi dalalətil əqaidi vəl xurafət. Və ya ikinci hal nədir? O deyir, zəlalət əqidələrində və xurafatlarda nədir? Dolaşır. Yəni, əgər sağlam əqidə yoxdursa, İslam əqidəsi yoxdursa, ya heç nə yoxdur, iki halda ola bilər. Ya heç nə yoxdur, materialistdir insan, yalnız maddəyə inanır, qəlbində əqidə yoxdur və ya qəlbində müxtəlif növ zəlalətlər, xurafatlar mövcuddur. Aydın da başqa cür ola bilməz. Demək, ikinci hədəfdə nə idi? İnsanın ağlını təmizləmək, ağlını azad etmək. Üçüncüsü, səlisən, arrahətun nəfsiyyə vəl-fikriyyə. Üçüncü hədəf də odur ki, nəfsi və fikri rahatlıq. Yəni, insanı İslam əqidəsi nəyə gətirir? Hədəfi nədir? İnsanı nəfsi və fikri rahatlığa. Fələ qalaqa fin nəfsi vələ turabə fil fikr. Və deyir, yəni, İslam əqidəsini daşıyan kəsdə nəfsində, yəni, qalaq, yəni ki, həyəcan, yəni, sakitliyin əksi olmur. Yəni, narahatçılıq olmur, həmçinin fikrində də qarışıqlıq, ziddiyyat olmur. Ləənnə hədihil əqidə tasılul müminə bi xaliqihi, fəyərda bihi rabbən müdəbbiran və həkimən müşərcə. Deyir, ona görə ki, bu əqidə, yəni İslam əqidəsi, mömini öz xaliqinə çatdırır, bağlayır. Və o mömin öz Rəbbindən razı qalır. Allahdan razı qalır, Rəbb olaraq və idarə edici olaraq, həmçinin hakim olaraq, hökum verən olaraq və şəriət quran olaraq öz Rəbbindən razı qalır. Yəni, onun qəlbindəki, nəfsindəki bütün narahatçılıq gedir və onun fikrindəki bütün ziddiyyat, bütün narahatçılıq yox olur. Fəyatməinnu qalbuhu bi qədərih və yənşərihu sadruhu lil-İsləm fələ yəbği ənhu bədilə və o kəsin, o möminin qəlbi qədərlə, öz qədəri ilə nəyinir? Rahatlıq tapır və onun ürəyi İslam üçün açılır, genişlənir və ondan başqasını istəmir. Yəni, İslama bədil olan, İslamı əvəz edici olan heç bir şey istəmir. İnsan nə olur? Nəfsi və fikri cəhətdən rahat olur. Dördüncü hədəf, rabiən, Sələmətül qasdı vəl əməli minəl inhirafi fi ibadətilləhi tealə əv müamələtil məxluqin. Dördüncü hədəf də nədir? İnsanın Allaha ibadətdə və ya başqa məxluqlarla müamilədə, davranışda qəsdinin və əməlinin salamat olması. Yəni, insanın niyyətində və əməlində nədir? İnhirafa, yəni azmağa düşməkdən qorumaq. İslam əqidəsi insanı Allaha ibadətdə və həmçinin başqa insanlarla davranışda nəyir? Salamat eləyir. Həm qəlbini, niyyətini, həm də əməlini. Sonra deyir ki, لِأَنَّ مِنْ أُسُسِهَا الْإِيمَانُ بِالرُّسُلِ الْمُتَضَمِّنُ لِاتِّبَاعِ طَرِيقَتِهِمْ ذَاتِ السَّلَامَةِ فِي الْقَصْدِ وَالْعَمَلِ Deyir, çünki bu niyə görə baş verir? Çünki bu əqidənin
əsaslarından biri də elçilərə, peyğəmbərlərə iman etməkdir. Və elçilərə, peyğəmbərlərə iman edən də nəyir? Onların yoluna ittiba edir, onlara tabe olur və onların yolu da nədir? Onların yolu həm qəsddə, niyyətdə, həm də əməldə salamatçılıq deməkdir. Ona görə də bu əqidəni daşıyan kəs, peyğəmbərlərə iman edən kəs onların yolunu öyrənir və onların yolu da insana əməlində də, niyyətində də salamat olmağı öyrədir. Xamisən, 5-ci hədəf, Əl-həzm vəl-ciddu fil-umur. İşlərdə əzimkar və ciddi olmaq. Hədəflərdən 5-cisi də budur. Hər bir işində ciddi olasan. Bihəythu lə yufəvvitu fursatən lil-əməli s-salihi illə istəqalləhə fih. Racaən lil-səvab. Bu da necə baş verir? Çünki insan savab gözləyərək, savaba ümid edərək əlinə düşən xeyir fürsətlərdən, yaxşı əməl fürsətlərindən heç birini qaçırmasın. Hamısını neynəsin, hamısından faydalansın. Yəni, ciddi olsun. Hansısa bir savab qazanmağa məcəl tapdısa, dərhal onu istifadə eləsin. وَلَا يَرَى مَوْقَعَ اِسْمٍ اِلَّا بْتَعَدَ عَنْهُ خَوْفًا مِنَ الْعِقَبِ Həmçinin cəzalanmaqdan qorxaraq, əzabdan qorxaraq, əgər günah yeri görərsə, ondan tez uzaqlaşar. لِأَنَّ مِنْ أُسُسِهَا الْإِيمَانُ بِالْبَعْثِ وَالْجَزَاءِ عَلَى الْأَعْمَالِ Çünki İslam əqidəsinin əsaslarından biri də nədir? Dirilişə və əməllərə görə sorğusal olunub cəzalandırılmağa imandır. Buna iman edən insan nəyir? Hər bir işində ciddi olacaq, hər bir işində əzimkar olacaq. Əgər yaxşı əməl üçün fürsət görərsə, tez onu eləyəcək. Əgər hansısa bir günaha düşmək qorxusu olarsa, fürsəti olarsa, həmən oradan uzaqlaşacaq. Qala Allahu Teala, وَلِكُلِّنْ دَرَجَاتٌ مِمَّا عَمِلُوا وَمَا رَبُّكَ بِغَافِلٍ عَمَّا يَعْمَلُونَ Əl-Ən'am surəsi 132-ci ayədə Allah Teala buyurur ki, hər kəsə öz etdikləri əməllərə görə dərəcələr vardır. Sənin Rəbbin onların etdiyindən qafil deyildir. Yəni, Allah Teala hər birimizin etdiyindən xəbərdardır və hər birimiz əməllərə görə kim daha çox, daha yaxşı, kim daha pis, buna əsasən hər kəsin də öz dərəcəsi var Allah yanında. O qad həssən Nəbiyyü sallallahu aleyhi və səlləmə alə hədihil qayə fi qavlihi və Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədəfə həvəsləndirib, insanları sövq edib məhz bu hədəfə, yəni ciddiliyə, hər bir işdə ciddiliyə və əzimkarlığa və buyurub ki, Əl-müminul qaviyyü xayrun və əhəbbu iləllahi minəl mümini daif. Güclü mömin daha yaxşı və zəif mömindən Allaha daha sevimlidir. Yəni, güclü mömin zəif mömindən daha yaxşı və Allaha da daha sevimlidir. Və fi kullin xeyr. Lakin hər birində xeyr var. Yəni, həm güclü mömində, həm zəif mömində xeyr var. Sonra fikir verir nədir? İhris alə mə yənfəuk. Sənə fayda verən şeyə həris ol. Və istəyin billəh. Allahdan kömək istə. Və lə təciz. Aciz olma. Bunlar hamısı nədir? Peyğəmbər sallallahu aleyhi ve sellem bizə əmr edir, bizə öyrədir. Aciz olmayaq, əzimkar olaq, ciddi olaq bizə fayda verən şeylərdən və Allahdan kömək istəməyi də unutmayaq. وَاِنْ أَصَابَكَ شَيْءٌ فَلَا تَقُلْ لَوْ أَنِّي فَعَلْتُ كَذَا كَانَ كَذَا وَكَذَا Və deyir, sənin başına bir şey gələrsə, demə ki, əgər mən belə etsəydim, belə olardı. وَلَاكِنْ قُلْ لَاكِنْ دَي قَدَّرَ اللَّهُ وَمَا شَاءَ فَعَلْ Allah bunu təqdir edib, yəni Allahın qədəridir və o istədiyini edir. فَإِنَّ لَوْ تَفْتَحُ عَمَلَ الشَّيْطَانِ Çünki əgər sözü, yəni kaş əgər sözü nəyir? Şeytanın əməlinə açır, yəni şeytanın əməlinə
qapı açır. Bu hədisi də Müslim rəvayət edib. Yəni, bir şey baş verərsə, insan gerək deməsin, qədərə qarşı çıxmasın və fikirləşməsin ki, əgər mən belə etməsəydim, belə olmazdı, əgər belə etsəydim, belə olardı. Bunları demək nədir? Şeytana qapı açmaq deməkdir. Əksinə, insan gerək ona fayda verən şeydə əzmkar olsun, ciddi olsun, ona həris olsun və Allahdan kömək istəsin. Sədisən sonuncu, altıncı hədəf də nədir? Təqvinu ümmətin qaviyyətin. Daha doğrusu, bu sonuncu deyil, yettinci də olacaq. Təqvinu ümmətin qaviyyətin təbzülü kullə qalin və raxirsin fi tətbiti dinihə və təvtidi dəaimihi qeyri mübəliyyətin bimə yusibuhə fi səbili dəlik. Altıncı hədəf də güclü ümmətin təşkil olunması, güclü bir ümmət qurmaq. Yəni, əgər insanlar İslam əqidəsini daşıyarlarsa, bu halda güclü bir ümmət qurular. Hansı ümmət, hansı ki, hər bir şeyi edir ki, dinini möhkəm etsin və dininin özəklərini neynəsin, sabitləşdirsin, möhkəmləndirsin. Yəni, dinindən möhkəm yapışsın. Və bu yolda onların başına gələcək hər bir şeyə neynəsin, fikir verməsin. Bu, güclü bir ümmət deməkdir və İslam əqidəsi də belə güclü bir ümmət qurur. وفي هذا يقول الله تعالى الله تعالى bu barədə buyurub إنما المؤمنون الذين آمنوا بالله ورسوله ثم لم يرتابوا وجاهدوا بأموالهم وأنفسهم في سبيل الله أولئك هم الصادقون الحجرات 15-ci ayədə buyurur ki möminlər yalnız o kəslərdirlər ki onlar Allah'a iman edib Allah'a və Rasuluna iman ediblər sonra isə şək şübhəyə düşməyiblər Həmçinin Allah yolunda canları və malları və canları ilə cihad ediblər. Sadiq olanlar, düzgün olanlar, düz danışanlar, yəni imanlarında sadiq olanlar da məhz onlardılar. Səbiən 7-ci sonuncu hədəf Əl-vusulu ilə səadəti dünya vəl-əxirəti bi ıslahil əfradi vəl-cəmaət və neyli səvabi vəl-məkramət. Bu odur ki, dünya və axirət səadətinə qovuşmaq. Bu da nə ilə olur? Həm fərdləri, həm də cəmaatları islah eləməklə və həmçinin savabları qazanmaqla, yəni İslam əqidəsini daşıyan kəs həm fərdləri, həm cəmaatları islah edir və savablar qazanır və bununla da həm dünya, həm də axirət səadətinə çatır, qovuşur. وفي ذلك يقول الله تعالى الله تعالى bu barədə buyurur من عمل صالحا من ذكر او انثى وهو مؤمن فلنحيينه حياه طيبه ولنجزينهم اجرهم باحسن ما كانوا يعملون النحل surəsi 97-ci ayədə buyurur ki kişilərdən və qadınlardan yəni kişilər və qadınlar mömin olduğu halda mömin olaraq yaxşı əməl işlədərlərsə, biz onları, yəni biz o mömin kişini və ya qadını gözəl həyatla yaşadarıq və onun etdiyi ən yaxşı əməllərə görə mükafatlandırarıq, onların əcrini verərik. Fikir verin, burada Allah Taala buyurur ki, istəyir kişi olsun, istəyir qadın olsun, mömin olub yaxşı əməl edərsə Allah Taala Ona həm bu dünyada, həm də axirətdə gözəl həyat bəxş edər. Bu dünyada gözəl həyat və axirətdə isə cənnət. Sonra da şeyx sonda buyurur ki, və bu hədəflər insan yəni bunları dinləyib, oxuyub, başa düşməyi yaxşıdır və yadda saxlamağı yaxşıdır və hədəfləri əslində çox gətirə bilərdi. Şeyx sadəcə, Bu kitabda dediyimiz kimi müxtəsər olmasını qəsd edib. Və sonra da deyir, Hədihi ba'du əhdəfil əqidətil İsləmiyyə. Bu, İslam əqidəsinin bəzi hədəfləridir. Narcullahi Teala ən yuhaqqiqəhə lənə.
Allahdan ümid edirik, istəyirik ki, onları bizi üçün təhqiq etsin, həyata keçirsin. Yəni, bu hədəflərə bizi çatdırsın. Və li cəmi'il muslimin, həmçinin bütün müsəlmanlar üçün. İnnəhu cavadun kərim, həqiqətən o səxavətli və səxavətlidir. Vəlhamdülillahi rabbil aləmin. Həmd aləmlərin Rəbbi Allaha məxsusdur. Və sallallahu və səlləmə alə nəbiyinə Muhammedin və alə alihi və sahbihi əcməin. Təmmət bi qələmi müəllifihə Muhammed-i-Salih Əl-Üseymin. Muhammed-i-Salih Əl-Üseymin. Və deyir ki, müəllifin qələmi ilə kitab başa vuruldu və müəllifin də adı Muhammed bin Salih Əl-Üseymindir. Rəhiməhullah. Bununla da biz bu kitabı sonuna çatdıq. Allahdan istəyirəm ki, Allah Taala bizi bu kitabda və başqa kitablarda olan faydalarla faydalandırsın və bizi İslam əqidəsinə yiyələnən, onu daşıyan, haqqı ilə daşıyan qullarından etsin və bizim hamımıza rəhm etsin, bizi bağışlasın. Vallahu ələm və sallallahu və səlləmə alə nəbiyinə Muhammed.